Xalq artisti, məşhur qarmon ifaçısı Avtandil İsrafilov xəstəxanaya yerləşdirilib. Vəziyyəti kritikdir. Bu barədə aparıcı Hacı Nuran öz sosial şəbəkə hesabında məlumat verib. O qeyd edib ki, həkimlər sənətkarın vəziyyətini ağır qiymətləndirirlər. Sağlamlığı onu yarı yolda qoydu. Təcili şəkildə xəstəxanaya yerləşdirilən sənətkarın vəziyyəti kritikdir. Düzü, mən buna inanmaq istəmirəm, çünki bilirəm ki, Avtandil İsrafilov həmişə xəstəliyin nə olduğunu bilməyən adam olub. Amma dünya halıdır. Biz nədən sığortalanmışıq ki? Həkimlər vəziyyətini ağır qiymətləndirirlər. Xərc çox, ümid az. Kömək etmək istəyənlər üçün qapı açıqdır. Tək ki, sənətkar ayağa qalxsın. Tək ki, onu xilas edək. Allah kömək olsun deyirəm və bir də dua edirəm. Çünki bizim dost etdirən vaxtımız deyil, deyə Hacı Nuran bildirib. Qeyd edək ki, ötən ay Avtandil İsrafilovun əməliyyat olunması barədə məlumat yayılmışdı.